dostlar, kardeşler. Ben bu günleri Babek Azad kardeşimizin müsaidetiyle, hemreyliğiyle bir tarihi meseleni size açmak istedim. Arzu edirəm ki, ister Azerbaycan'da yaşayan aziz bacı kardeşlerimiz veya dünyanın her yerinde yaşayan Azerbaycanlılar bu sözleri eşittikten sonra narahat olmasınlar. Onlara toxunmasın. Çünkü bu bir tarih hakikatidir. Biz tarihin hakikatlerin ebediyete kimi gizledip saklamak, saklayabilmeliyiz. Bir gün gerek bu hakikatler deyilə. İndi ya benim vesilemle, ya başkalarının vesilesine. Ama gerek deyilə. Niye deyilə? Çünkü zaman değişikti. Çünkü zaman da geçmiş. 20. əsrdə hatta deyil, 21. əsrdə. Ona göre de bu dünyada bugün biz görürük ki her gün yeni yenilikler yaranır. Yeni yeni fikirler yaranır. Keçmiş tarixleri araştırırlar. O keçmiş tarixlerin, səhvlerin, yanlışlıkların açırlar, halka gösterirler. Bu benim bugünleri aziz vatandaşlarıma, aziz Azerbaycan Türk milletine dediğim de hemen elə o dediğimin bir qismidir. Mən bu günləri lazım gördüm ki İranda, əvvəl Azərbaycanda, sonra İranda Səfəvi dövlətinin haqqında bir balaca tarixi həqiqətləri sizə göstərəm ki bundan sonra daha artıq düşünəsiniz. Daha artıq Səfəvi dövlətin şişirtməyəsiz, daha artıq Səfəviçiliyə fəxr etməyəsiz. Bu mənim vəzifəmdir, gərək deyəm. Eşidin, sizə ərz edin. Şiə Səfəvi dövləti 1501. miladi ildə sözdə Şah İsmail'in tərəfindən Təbrizdə rəsmən elan olunsa da, ancaq onun dərin kökləri və ya rişəsi çox uzun illərdən qabağa qayıdır. Və sonralar bu fikir İsmaili şahlığa, şahlıq məqamına mənsub etməklə 7 nəfərdən ibarət olan mərmuz kimlikləri bilinməyən tanınmamış şəxslərin göstərişi və fikir birlikləri ilə formalaşıb ardınca Əhli İxtisas adlı qrupun illər qabaq gizli şəkildə planlaşdırıb hazırladıqları Səfəvi dövləti Şiə məzhəbi elan olunur. Bu komitenin hazırladıkları planlara göre Azerbaycan'da Müslüman Şii Səfəvi devleti yaranmalıydı. Ki neticede böyle de olur. Hemen Ehli İxtisas Komitesinin gösterişiyle 14 yaşında olan Şeyh Heydər oğlu İsmail bir gecede şahlık məqamına mənsub olur. Və ardınca Təbrizdə cümə namazında onun şahlığı elan olunur. Həman komitənin tədbir və göstərişləri ilə İsmail Təbrizdə ilk cümə namazında qorxunc bir mühitdə sünni məzhəbində olan xalqı ölümlə təhdid etməklə öz məzhəbi şiəçiliyi elan edir. Əhli İxtisas Komitəsi baş verəcək hər hansı ehtimala görə
iller qabaq hazırladıkları müsəlləh qızılbaşlara lazım olan tədbirləri görüb və əmr vermişdilər. Cümə namazında Şah Şiə məzhəbin elan etdikdə qətiyyətlə qarşı durub hər müxalifəti gərək qarşı duran hər müxalifəti gərək qılıncla cəzalandırasız ki elə belə də olur. Beləliklə İsmail qılınc gücünə arxalanaraq Şiə məzhəbin Təbrizdə elan edir və qəbul etməyənləri də qətliam fitvası ilə səslərin kəsib aradan qaldırır. Yazılanlara görə həman cümə namazında on minlərlə insanlar qətlə yetirirlər. Beləliklə Səfəvi Şiə hakimiyyəti təsbit olunur. İngiliz tarixçisi Roger Siori yazdığına görə Təbrizin həman cümə namazında sünni məzhəbli olan cəmaət İsmailin fitvasına qarşı durub qəbul etməyənlər on minlərlə sünni məzhəbli insanlar qətliam olunurlar. Təbriz macərasından sonra İsmail indiki İran deyilən ərazilərdə yaşayan toplumu Şiə məzhəbin qəbul etməyə məcbur edirdi və sünnilər kafir adlandırıb onlara qarşı qətl fitvası verir. Üstəlik sözdə İsmailin adı altında ancaq əslində Əhli İxtisas Komitəsinin hazırladığı plan əsasında dünyada xüsusilə Avropada hər gün inkişafda olan bütün elmi, ictimai, fərhəngi, hərbi yenilikləri İslama, Şiə məzhəbinə və Allahın Quranına zidd və qarşı olduğuna görə küfr haram adlandırıb yasaqlayırlar. Qurandan hər cür əməlləri haram adlandırıb, hətta odlu silahlardan istifadə olunması da yasaq elan olunur. Roger Siori yazır, elə buna görə də Şah İsmail çaldıran müharibəsində odlu silahdan istifadə etmir. Ki nəticədə Osmanlı ordusunun qarşısında məğlub olur. Həman məğlubiyyətdən sonra İsmail məyus halda Təbrizə qayıdıb əmr edir ki, bütün ölkədə, hər yerdə, hər evin qapılarında, məscidlərdə qara bayraqlar asılıb, yas elan olunub, əzan səsi deyilsin və gərək aylarca əza saxlansın. İsmail bu məğlubiyyət nəticəsində ağır ruhlu xəstəliyə yaxalanıb, məyus halda təkcə hərəmsaraylarda qadınların arasında eyş-nuş ilə ömrün sona qədər bu səviyyədə yaşayır. Və 36 yaşında olarkən gənc yaşında vəfat edir. Səfəvi dövlətində elm və yeniliklərlə müxalifətin başqa səbəblərindən biri də toplumun şuuru və gözü bağlı cəhalət aləmində, cəhalət çəmbərəsində qalmasını saxlamaq idi. Çünki Əhli İxtisas Komitəsində olanlar bilirdilər, hər qah əvam kütlə elmdən, yeniliklərdən agah olduqları halda get-gedə toplumun oyanışına səbəb ola bilər. Bu da hər halda cəhalət rəhbərlərinin xeyrinə dəyirdi. Maraqlı və diqqətli budur ki, 7 nəfərdən ibarət olan Əhli İxtisas Komitəsin təşkil verənlərin kimlikləri, adları, hardan gəldikləri həmişə tam ciddiyyətlə gizli saxlanırdı. Hətta
bugüne kadar da onların kim oldukları belli olmuyor. Çünkü onlardan kalan bütün yazılı senetler süratle yandırılıp mahvolunur. Böylelikle de Safavi devleti kütleleri sünnilik fanatizminden çıkardı, daha derin ve gerici şiiçilik kuyusunun dibine atır. Ve beyinlerine daha artık hurafat, muhumat, cehalet yerleştirip onu silinmez bir zihniyat olarak devam etmesinin prosesin zaman geçtikçe kök salıp möhkemleşip bugünümüze kadar zihinlerde yaşayıp kalmaktadır. Ehli İhtisas Komitesi'nin planlarından biri de Cihangirliydi. Onların akidesine göre Safavi devleti gerek geçmiş Fars Sasani devletin yeniden kursun, gerek elden çıkmış arazileri yeniden fethedip büyük Fars dilli Şii'e emperyasın Fars dili de yaradıp Fars dili de gerek Safavi hakimiyetine tabi olan bütün ahalinin resmi dili olarak hakim ve berkarar olsun. Ele buna göre de bugün Fars ırkçılarıyla yanaşı gerici molla şeriatçileri Safavi şahlarına hususiyle sonraki Şah Abbas Safavi'den ağız dolusu danışıp tarifler edirler. Bunun da sebebi çok aydındır. Çünkü Şah Abbas ana taraftan Fars dilli Tacik idi. Ata taraftan Türk idi. Abbas Mirza hele 16 yaşında olarken Kızılbaşların serkerdelerinden olan Murşid Kuli Han İstaclu'nun telaşları neticesinde şahlık megamına tayin olunur. Ardınca Azerbaycan'ın paytaxtın Kazvin şehrinden Fars İsfahan şehrine köçülür. Ve böylelikle de hemen tarihten Azerbaycan Türklerinin Farslaştırma prosesi başlanır ve kök salır. Başka önemli hadiselerden biri de İsfahan'da taht-ı taç kurmuş Şah Abbas'ın derbarında maksadlı olarak seyyah unvanıyla İngiliz şahı tarafından memur olup gelenlerden maruf Şerli kardeşlerinden at aparlamalar. Daha teaccüblüsü budur ki Şerli kardeşleri geldikten sonra Şah Abbas'ın emriyle her iki kardeş derbarda en yüksek ve önemli megamlara mensup olurlar. Hakikat budur ki hemen tarihten İran deyilen ülke İngiliz sömürgeçlerinin müstemeresine çevrilir ve bugüne kadar da facia devam etmektedir. Elave olarak Şah Abbas'ın emriyle Ermenilere, Gürcülere derbarda büyük megamlar verilir. Evezinde Azerbaycan Türkleri küçük adlı işlerde meşgul olurlar. Böylelikle de Azerbaycanlar gözün çıktıya mahkum olurlar. Yadlara megam sahibi olan Türk derbarı Azerbaycanlara cehenneme çevrilir. Şah Abbas Fars şehri İsfahan'ı yeniden paytaxt ettikten sonra bu mahrube şehirde geniş kuruculuk ve abadlaştırmak için Azerbaycan'ın en bacarıklı ustad memarların, ressamların, minyatür ustadların, şairleri, musikicileri Tebriz'den, Erdebil'den ve başka şehirlerden İsfahan'a getirip İsfahan'da yeni binalar, körpüler, yollar, mescitler diktirmekle emredir ki bugüne kadar da hemen binalar kalmaktadır. Şii mezhebi mezhebinde musiki, rehz, şadlık, şenlik, gülme,
demek haram olsa da, lakin Şah Abbas bu resmi lağvedir. Musiginin şadlığın, reksin yasak olduğu, tabiatın kanunlarına zıt olan bir iş gibi değerlendirir ve şahlık saraylarında azat, serbest musiki çalınır. Biz bilirik ki yaranışın ezel çağından insan oğlunun ruhun, cismin sağlamlığının gıdası musiki olmuştur. Hatta tabiatta var olan cürbecür heyvanlar, o cümleden kuşların hoş nağmeleri kuşları da vecde getirir, insanları da vecde getirir. Böyle olduğu halde Şiigerlik fitvalarına göre musiki çalmak ve musiki aletleriyle hoş mahnılar okumak, çalıp oynamak yasak sayılır. Ve şeriatçı mollalar onu şeytanlık şivesi, haram ilan ederler. Onların gedici düşüncelerine göre bir Müslüman Şii'e gerek daimen Kur'an ayeleri okusun, Kerbela musibeti deyip başına sinesine taktıyıp ağlayıp meyus ruhiyeli olmakla tekçe ölümü, ahireti veya şehit olmağı, cennete gitmeyi düşünmelidir. Giflet edenlerse belki de cennete gitmek yerine hatmen cehennemde, cehennem odunda yanarlar. Buna göre de Kur'an ayelerinden hadisler de nakledirler. Böyle faciali kuyuda çırpınıp boğulmuş toplum azat, hoşbakt hayat kurmak için nece ileri gidebilirler? Netice nece inkişaf edebilirler? İndi bugün Azerbaycanlılardan olan Azerbaycanlılardan soruşma olar ki, Safevilerin neyine fahr edirsiniz? Hiçbir ağla sığan mantıklı söz diye bilmezler. Ki hiç, hatta teessüble heşlenerler, kuyuya atılmış insan heşlenerler ve seni parçalamak isterler. Bu ona benziyor ki, kuyuya atılmış insan tekçe dünyanı kuyunun ağzı boynunda görebilir. Ama kuyudan çıkan insanı bütün dünyanı görebilir. Şimdi bu bölümde sizi rahmetlik şairimiz Sabir'in bir kelime sözü var, bir şiiri var. Ben onu bir beytin size okuyayım ki söylüyor. Ağlamak insanı gayretsiz eder. Nece ki ağladı İran oldu. Bu çok değerli sözdü. Yani bu sözü her defa gerek düşünmek. İnsan elbette ki elden elden verenden sonra kederlenip ağlanabilir. Ama daimen oturup başına taptıyasan, ağlıyasan, 1400 yıl bundan kabak ne hadise ya guya baş veripti ya baş vermeyipti, kim ölüptü kim kalıptı ona hatır daimen başına vurup ağlıyasan, bir iddiye tükan yaradasan, özünde daimen fakirde, bedbahlikte, mezlumiyette kalasan. Görek ki Safavi sülalesinin ilk ulu babaları kimler olmuştur? 11. yüzyılın sonunda Arabistan'ın Yemen bölgesinde yaşamış, asliyeti belli olmayan mermuz bir şahs, Firuzşah Zerrinkulah adlı şahs Yemen'den muhacirat ederken gelip Erdebil'in Gilan'a yakın Rengin adlı kendinde yerleşir. Sonralar bu şahs
sonralar bu şahs hemen bölgede büyük bir feodala çevrilir. Ve bir neçe vakit geçtikten sonra defalarla Muğan'a sefer edip öz dinin tebliğ etmeye başlayır. Ancak halkın rağbetini ele getirebilmedik de yeniden hemen rengin bölgesine kaydır ve olduğu yerde dini tebliğatına başlayır. Firuz Şah Zerrinkul'a onun sonraki neveleri Safavi devletin kurallardandırlar, ibarettirler. İlk başta özü Firuz Şah Zerrinkul'a başta olmakla onun oğlu ve ardıcıl gelen neveleri ve sülalesinin şeceresi beledir. Oğlu Eyvaz, Eyvaz'ın oğlu Mehmet Hafız, Mehmet Hafız'ın oğlu Selahaddin, bu Selahaddin Erdebil'in Kelhoran ya Kehralan kendinde küçük bir malik olarak sükunet ederken bütün maceralardan, hadiselerden özün uzak tutur. Ve kalan ömrün ve hayatın çok sükunlukla geçirdir. Selahaddin'in oğlu ve onun ardıcıları Kutbettin Ebu'l-Bağî, Kutbettin'in oğlu Emineddin Cebrail, Emineddin Cebrail'in oğlu Safiyeddin ki sonralar Şeyh Safiyeddin Erdebi unvanı ile tanındı. Şeyh Safiyeddin Erdebili gençlik çağından sufigerlikle birlikte dini tebliğatlara başlayır ve birçok dervişlerle, sufilerle görüşüp danıştıktan sonra nihayet Şeyh Zahid-i Gilani ile görüşür ve ondan çok çok sözler öğrenir. İller sonra Şeyh Safi, Şeyh Zahid Gilani'nin kızı Bibi Fatime ile evlenir. Şeyh Zahid Gilani öldükten sonra Şeyh Safi adları gizli saklanan 7 nefer hem akideleriyle görüşüp danışıp birlikte hemen o vaktan Ehli İhtisas adlı fikri bir mehveli yaradıp Şiagerliğin esasını koyurlar. Şeyh Safiyeddin başka Ehli İhtisas komitesinin hiçbirinin adları, kimlikleri sonuna kadar belli olmadan gizli saklanır. Tekçe Şeyh Safiyeddin'in öz adı belli olur. Üstelik komiteyi Ehli İhtisas'ın emriyle Firuz Şah'tan kalan bütün senedler ve müxtelif şahsların adları, nişaneleri süratle yandırıp mahvolunur ki bunu qabaqcadan arz elədi. Safavi devletinin başlanışı Şeyh Safiyeddin Erdebili, sonra oğlu Şeyh Saddeddin, onun oğlu Hacı Ali, Hacı Ali'nin oğlu İbrahim, İbrahim'in oğlu Şeyh Cüneyd, Şeyh Cüneyd'in oğlu Şeyh Heydar. Safavilerin şahlık dönemi 1501. miladi ilden başlayır. İsmail sonraki şah olan İsmail İsmail sonradan şah olur. İsmail'den sonra 1. Şah Tahmasp. Şah Tahmasp'ın oğlu 2. Şah İsmail. 2. Şah İsmail'in oğlu Sultan Mehmed-i Hudabende. Sultan Mehmed-i Hudabende'nin oğlu Şah Abbas olur. Şah Abbas'ın oğlu Şah Safi. Şah Safi'nin oğlu 2. Şah Abbas.
İkinci Şah Abbas'ın oğlu birinci Şah Süleyman. İkinci Şah Süleyman'ın oğlu Şah Sultan Hüseyin. Şah Sultan Hüseyin'in oğlu ikinci Şah Tahmasp ve Şah Tahmasp'ın oğlu Şah Ahmet. Üçüncü Şah Abbas'ın oğlu ikinci Şah Süleyman, Şah Süleyman'ın oğlu üçüncü Şah İsmail olur. Sonra hemen bu Şah İsmail'in gelen ardıcıl neveleri olurlar ki gelirler Qacar dövlətinin əsasın Kərim xan Qacar dövlətinin əsasın Ağa Məhəmməd xan Qacar vəsiləsilə qoyurlar. Bu əlbəttə bu Səfəvi dövlətinə aid olan bir şeydir. Bu Qacar sülaləsidir ki Qacar sülaləsi deyilə həman Səfəvi dövlətinə dövlətinin davamçısıdır. Yəni Şiə, məzhəb Şiə və Qacar dərbarında hökmedən dil, fars dili, bəzən də öz aralarında türk dilində danışırdılar. Amma biz görürük ki, Qacar dövlətində yazılan bütün fərmanlar, bütün əmrlər, bütün mahiyyətlər hamısı fars dilində olur. Və fars dili orada kök salır. Mən arzu edirəm ki, gələcək bölümdə Mən Qacar dövləti barəsində daha bundan biraz geniş və daha bundan biraz aydın şəkildə əziz, hər hörmətli vətəndaşlara, əziz dostlara öz sözlərimi deyə bilərəm. Qoy ki, bu danışıqlar yazılsın, tarixdə qalsın, gələn nəslimiz bəlkə istifadə eləsin, özün səfəvilik, şiəgərlik, bütünlüklə din, məzhəb quyusundan nicat versinlər. Dünya daha din məzhəb quyusudur. Dinin, məzhəbin nə olduğun biz bu günləri İran adlanan İslam rejimində görürük ki, necə hər gün 10 nəfər, 20 nəfər adamı öldürür və, və 38 il davam edən bu prosesdə davamlı olaraq bu cinayət davam tapıbdır. Necə ki, 67-ci ildə on binlərlə insanı qətliam elədilər. Hələ də həman qətliam edən istəyir gələ prezident ola. Bu çox maraqlı məsələdir. Bu çox maraqlı məsələdir millətimiz gərək gücünə. Mən burada sizə günüz xeyir olsun deyirəm və zəhməti azaldıram. Əgər fürsət olsa, əgər Babək bəy səlah bilsə, Yenə də gələcək sayda mən Qacar şahları haqqında danışaram ki, çox önəmli məsələdir bu Qacarlar məsələdir. Sağ olun, var olun, həmişə şadlıqla qalın.